Salam dəyərli izləyicilərim. Bu gün sizə Sabunçu rayonu Sabunçu qəsəbəsində yola çox yaxın, magistral arası uzağı 5 dəqiqə. Piyada 150-200 metr ancaq olar. Ümumi kiso torpağın içində yerləşən 3 otaqlı özünə tikilmiş bu gözəl evlə sizi tanış edirəm. Əzizlərim, indi hamının işi dediyi kimi alın burada. Özünə tikilən evdir. Təcil əlim yanında satılan evdir. Əziz izləyicilərim, evimizin qiyməti 47.500 manatdır. Yəni ev yəsə 50.000 deyirdir. Mən dedim, qardaş, bu qiymətə getməz, biraz aşağıdır. Yəni bu yer üçün əla qiymətdir. Hər kim alsa Allah yerini versin. Bura qonaq otağıdır. Bura yataq otağıdır. Bura sanuzel. Bura belə bir uşaq otağıdır. Burada bizim mətbəximiz. Əzizlərim, gördüyünüz kimi hamam aksesuarları, mətbəx hamısı qoyulub. Sənəti bələdiyyədir. Qeyd etdiyim kimi evimizin qiyməti 47.500 manatdır.